babamı görmedim muharebeye gidince. Hekime gitmiştim, kaydım geldim, böyle oğlum aklarımla. Arkamız ayağımız yoktu. Atamla yakin ki görüşümler. Biz hayatta hiç vakit öyle şeyler yaşamamıştık. Ciddi orada yaşadık. Yaşamla ölüm arasında kalmıştık. Yani her dakikamız ölüm, riski, heyecan. Yaşamla ölüm arasında kalmıştık. Arkamız ayağımız yoktu. Oğlumu görmedim, muharebeye gidince. Orhan 1996-cı ildə Biləcər Banişəsinin Dəmiryol Banişəsinin anadan olub. 144 nömrəli məktəbdə oxuyub. 4-cü sinifdə oxuyanda atası rəhmətə gedib. 3 bacı, 1 qardaşdılar. Bacılar böyüzündən böyüdü. Ən kiçiyimiz Muraddı. Çox çətin illərdən keçmişəm. Mən Semenin işləmişəm banisədə. Atası rəhmətə getməmişdən qabağa işləməmişəm. Kiçik tip işçisi işləmişəm. Gecə Semenərdə olanda uşaqlarım evdə qoymuşam. El olub gecələr icazə alıb gəlib onları yoxlamışam. Atası yok idi. Uşağı baktı, rahmete gitmişti. Öyle tek bir şey vardı, öyle dedi, anam evde tekdi. Çok narahat idi anasına, o üst bacısına göre. Çok narahat idi. Tekliğde kimi söhbətler aparmışıq, bir yerde söhbətler eləmişik. Deyirdi ki, mənim evim kalıb yarımçıq. Oğul kimi, həm də bir evin, necə deyim, bir kişisi kimi olub. 9-cu sinifdə onu Metropolitin Dəmiryol şöbəsində onun texnikumuna qəbul oldu. Oraya oxudu. Oğlum Görünbay rayonunun Ağca kəndində əsgərlikdə oldu. 6 ay aşağıda olandan sonra Murad bir il müddətində Quzğunda oldu, sonra da Murad'da əsgərliyini çəkdi. Sonra evimizə qayıtdı. Əsgərlikdə də artıyası olmuşdu, artıyada da iştirakı olmuşdu. Yani ona görə onun necə bir qorxusu yox idi. Biz həyatda heç vaxt elə şeylər yaşamamışdıq, ciddi orada yaşadıq. Biz orada yəni yaşamla ölüm arasında qalmışdıq. Yani her dakikamız ölüm riski, heyecan, korku. Yani biz özümüze göre korkmurduk şahsen. Yani ancak geride kalan ailemiz, yani evladımız, ailemiz, anamız, onlara göre narahat olurduk ki onlar yani bize göre pis olacaklar. Oğlumu görmedim muharebeye gidince. Mən elə həkimə getmişdim, qayıtım gəldim, gördüm oğlum aparımla. Mən gəldim, gördüm, Murad yoxdur evdə. Uçaqsa da icazə vermədilər uşaqla görüşməyə. Görmədim. Murad döyüşün ilk günündən bizlə bir yerdə olub. Orada tanışdığımız yarandı. Eyni bölüydə olduğumuza görə tanışdığımız yarandı. Həmişə ona deyirdim ki, gündüz yatma, gecə yat.
gündüz ayağa ol, gelirim sen gece yatırsan. Gündüz yatırsan gece ayağa ol. Telefonda o mendilçim ama indi görürüz. Ben ne gece yatıram ne gündüz. O benim yüreğimde oktu. Vatan uğrunda hamicet benim. Ama muharebe zonasında cetmeldi. Ne bileyim. Bileği olmağa. Ben inanmırdım hem oğlum öyle. Ben şehit olmağın oğluma inanmıram. İnan bile de. İlerleyeceğim Murat Çelesi. Hardası. Hardası balam kaydacak evimize. Döyüşün ilk günü biz geldik Füzuli Horadisinə. Bizim yanımıza bir dənə top attılar. Bizim tabor ama başka bölüydən 3 nəfər şəhid oldu. 11 nəfər yaralı. Həmənki günü gecə idi. Bizim minbatımız 2 yerə bölündü. Səhərə kimi. O bir-birimizi axtardıq. Bir-birimizi axtarırdıq. Yəni atlarımızı çağırırdıq, qışqırırdıq. Gəzirdik biz hava açılanda bir-birimizi görəndə. Yəni o sevinç yəni nəyə düşsüz dəyərdə yəni. Bir-birimizi qucaqlayıb öpürdü ki, yəni şükür Allaha ki, biz bir-birimizi tapdıq. Döyüş başlayanın döyüşə girdiyi Füzuli istiqaməti irəlləməyə başladıq. Füzuli istiqamətini döyüşə girəndə o Gecə Gözü adlanan yeri var kənddə, İlandağ istiqamətində. Ayın 21-i. Oktyabrın 21-i. Döyüşə başladıq. Mühasirə alınırdıq. Bir moment oldu ki başladıq atışmağa. Keyfimiz, əhvalımız, müsbət idamısı. Yəni, qorxu yox idi içimizdə. Tək bir şey vardı ki, işğal olmuş torpaqla azad olmaq istəyirdiyi. O heç vaxtda arxaya addım atmaz. Həmişə qabağa gedərdi. İlandağa getdiyimiz günü orada bəzi hadisələr baş verdi. Biz arxaya qayıtmalı olduq. Geri çəkiləndə ayrı düşdük bir-birimizdə. Ondan sonra yəni bir xəbər tuta bilmədik də, yəni 3 nəfərimiz itkin kimi oldu. Çox axtardı, neçə dəfə qaynım gəli, kürəkənlərim gedib axtarıblar, tapa bilmədilər. Onlar elə gəldi, elə bil ki, bu gün gəldilər. Sabahla günortadan sonra bizə zəng gəldi ki, bəs huşsuz adamlar var başqa-başqa yerlərdə. Səhər açılanda gediblər ora Füzuliyə. Orada elə bir birindən tapmayıblar, ikinci də şeydə, konteynerdə nədir onunla uşağı oradan tapıblar. Oktyabrın 21-i vurulub. Sonradan biz məlumatlandırıldıq ki, yəni Murad itkin kimi verilib, müharibə qutarandan sonra. Biz axtardıq özümüzdə bütün demiyorlar bütün xəstəxanalara, qospitallara, hər birinə baxdıq. Heç birinə yəni çıxmadı. Yəni biz Murada şəhid kimi axtarmamışıq. Yəni biz dedik yaralı olar, hansı bir xəstəxanada olar, ruhunu itirər. Neçə dəfə Salyan xəstəxanasını dedilər. Salyana da getdik, Şirvana da getdik. Füzuliyə qədər, Beyləqan, hər bir yerə uşaqlar getdi. Ən sonunda dekabr ayının 5-də mən, böyük bacımın yoldaşı, bir də ki, dostları Fərid, Elmir, Emin. Getdik. Bizə dedilər ki, huşsuz olanlar var. Əsgərlər var, yaralı əsgərlər. Biz istədik ki, baxaq onlara, bəlkə onların arasındadır. Bizə dedilər ki, Füzulidə bir xəstəxana var. Ora baxaq. İçəri yaxınlaşdıq. Onun bədənində olan nakolkanı dedik. Orada işləyən bir adama.
O bizə təxmin dedi ki, belə bir nakol kalı burada biri var. Biz girdik. Əvvəlcə inanmırdıq. Ta ki gəyib baxana kimi inanmırdıq ki, odur. Nakolkasından bildik ki, Muraddır. Mən hiss edirdim ki, nəsə var oğlum başında. Onun üçün gecələ mən yata bilmirdim. Harbə vaxtı çox ağlıydım. Heç kimi qoymurdum yatma. İndi ağlamıram ona görə ki, dilə Muradın yeri yaşırlar. Uşaqlar morqda baxanda Muradı təyin edirlər ki, bu Muraddır. Sakondan akulka ilə axtarmadığımız yer, yəni bütün sosial şəbəkələrə qədər onun şəklini paylaşdıq ki, bəs tapılar da, yəni haradasa olar. Yəni bizə çox məlumat verildi ki, yəni şəhid deyil də, biz yenə də deyirəm, biz onu şəhid kimi axtarmamışıq. Yəni biz yediyi sağdır. Çünki Murad daş altında qalan uşaq deyildi. Harada olsaydı çıxacaqdı. Mən hal-hazırda nə inanmıram onun ölməyinə. Hissləri demək olmur, yəni sanki boşluq idi, elə bir boşluqda, elə bir havada qaldım. Yəni onu görəndə. Yəni Murad elə bir idi ki, yəni biz fikirləşirdik, Muradı dörd divar arasında da salsan, yəni çox diribaş uşaq idi da. Biz dörd divar arasında olsa da o bir yol tapıb, yəni oradan çıxar. Telefonu bizim döyüş yoldaşımızda olub, zaryatqası olmayıb, zaryatqaya qoymağa verib döyüş yoldaşımıza. Həmin hadisədən bir gün qabaq. Həmin hadisə olub, ondan sonra biz onu görə bilməmişik. Amma həməşə onun bir sözü var idi ki, mənə əgər nəsə olsa, mənim telefonumu təkcə anama verir. Telefonu ancaq mamama verilməyini istəyib də. Ki, bilib ki, hər əziyyəti mamam çəkib, mama ilə danışanda, deyirdi, mama ilə zəng edib danışa bilmirəm, bəs mama ağlayır. Ona görə deyirdi, sizinlə danışanda çox mama ilə danışmırdı. Ancaq deyirdi, qismət, yəni heç bir harada olduğunu, necə olduğunu heç bir formada demirdi bizə. Özüm süpürcəsi işləmişəm. Amma balalarını qoymamışam, heç kimə qarşı, heç kimin qabağında əyilməz. O futbolu istəyirdim, mən futbola qoymadım. Qorxurdum ki, uşaqdır gedə, soğular, qaçar, tərriyər, xəstələnər. O oğlumun çox şeylər yarım çıxalıb. Moskaya getdi, Moskaya qoydum. Qardaş kimi qardaş, ata əvəzi. Bizim evin hər yerində onun izi var, ayaqlarının izi var, gözləri var. Yəni, şəkilə baxanda insan ağlamaq istəyir. Amma o qədər ki, Murad hər baxışda bizə gülüb deyən, biz onu həmişə xoş xatirələrinə yadda saxlayırıq. Ağlamaq istəyəndə belə Muradın gülməyə gözümüzün qabağına gəlir. Yəni, gülərüz, yəni şirindir. Muradın həmişə üzündə gülüş olardı. Nə olur olsun, üzündən o gülüş gedməzdi. Hamımız deyirəm, torpaq uğrunda hamı gedməlidir, kömək eləməlidir dövlətimizə, bəs bu torpaqda yaşayırıq biz. Bu torpaqda biz əmlər bura qorumasa, biz necə yaşayırıq? Amma oğlum mənə gözləməməyən, mənə ağırca, çox ağırca, mən baxışlayıram oğlum, halal halal, əziyyətim, zəhmətim halal olsun balam. O ən yüksək zirvəyə ucalıbdır. Onunla qürür duyuruq, o bizim hər şeyimizdir. Ona danışanda deyirdi ki, ehtiyatda ol da, yəni bacı, biz də bacıyıq da, yəni deyirdi, ehtiyatda ol, birdən vurarlar səni, həmişə deyirdi, qismət. Döyüş yoldaşı tamam başqa bir şey. Qardaşdan, yəni, seçilmir. Öz canın kimi çox istəyirsən onu. Yatmağın bir yerdə olur, yəni, Gülməyin bir yerdə olur, ağlamağın bir yerdə olur. Elə məqamlar gəlir ki, insan
dolur, dolur, dolur. Kiməsə dərini danışmaq istəyir. Heç kim yoxdur da yanımızda. Tək özümüz yox. Bir ailə kimi idi. Yəni, bölüydə bir ailə kimi idi. Bir şey ki, 5-10 dəqiqə qabaq yemək yediyim uşaq yanında şəhid olursa. Necə olur? Çox pis hissdir. Arxamız da ayağımız yoxdur. Yəni, atamla yəqin ki, görüşüblər. Yəni, 15 ildən sonra yəni, bizə olan ikinci ağır zərbə başqa bir için ola bilməzdi. Onu tutuq, arxmışam. Yəni, bunu ifadə edildi, başqa bir cümlə yoxdur. Biz qardaşımızla hər zaman fəxr eləmişik. Yəni biz üç bacı, bir qardaş həmişə bütün olmuşuq. Amma təkcə qardaşımızın olmamağı, belə ki, qolumuz, qanadımız qırılmış bir vəziyyətdə durmuşuq. Görsəydim, deyərdim, mən unutmam, bala. Mən səni unutmaram, ömrü bu. Sən nə tez getdim, mənə gözləmədi. O mənə gözləmədi. Çaşkı son dəfə görərdi. Yəni ürəyimdə çox qalıbdı. Biz heç birimiz Muradın yerini verə bilmərik. Bir ana üçün oğlu yəni çox dəyərli. Amma bir oğul itirdisə 30 oğul qazandı. 30 nəfərimiz yəni onun oğlu. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah bütün ailələrə səbir versin. Vətən sağ olsun. Vətən sağ olsun. Ana mən şəhid oldum, yerim gözəldi, təki ağlama. Vətən, vətən sağ olsun, vətən sağ olsun, vətən, vətən sağ olsun.